Ben kimin tarafındayım? İsrail'in tarafındayım. Çünkü İsrail haqdır. İsrail hücuma məruz qalıb. İsrail'də vətəndaşlar vəhşicəsinə qətl edilir. Dövlət özünü terrorçu kimi aparırsa, o da Putin'i niyə qınır? Putin də deyirdi ki, biz Çeçenləri harda tutsaq, orada gülləliyəcəyik. Onda biz niyə? Onda belə çıxır ki, Azərbaycan dövləti Arayqız adı niyə gətirib bura? Müqayisə uğurlu oldu. Niyə terrorçudur? Arayqız da terrorçu. Niyə gətirib? Biz tutduğumuz yerdə güllələməmiş. Məntiqlə güllələməliydik. Biz dövləti yaxşı hüquq sistemi var. Siz bir sözün arxasında bilirsiniz 500-dən artıq uşaq ölümü var. Gəlin uşaq ölümünə imkan verin. Ya bunu elə belə demək olmaz. Yəni uşaq ölümü. İsrail bizi güya Qarabağ məsələsində harov satdı. Hə. Allah razı. 1 milyondan 100 onun məsələyə daxili yoxdur. İsrail bizə satmasaydı başqasına satdı. Biz uşaqı almışıq. Onun məsələ. Gəlin İsrail lobisi həmişə Azərbaycanın yanında olub və yanında. Hansı formada bəy? Onu da deyim də. İmkan verin bundan əqdəm suallarınızı cavablayın. Mən deyirəm, xeyr, bizim yanımızda olan İsrail lobbisi, sizin dediyiniz qədər, məsələn, iqtisadiyyatın 41%, mass media 71%, bir dənə kongresmeni Azərbaycan xeyrinə danışdırsın da. Bir, Türkiyə ilə biz yanaşı getməliyik və sizin dediyiniz, məsələn, Türkiyə marağımız onda olanda Türkiyə ilə bir, o səhv, o yeri gəlsə təqlid etməliyik, o nədir, necə etməliyik, biz təzə xətt açacağıq, mən bir şey deyim, biz Türkiyəni yeri gələndə, baxın, təqlid də eləməliyik, o tərəfə də keçməliyik, çünkü biz gördük ki, bizim ən ağır günümüzdə bizim mövqeyimiz burada bəllidir. Biz Türk İslam ülküsü deyiriksə, biz əgər Turan xətti tuturuqsa, biz əgər özümüzə, kökümüzə belə də istinad eləyiriksə, düzdür, biz çox məsələ. Bu məsələdə də elə yanaşmalıyıq. MT-nin İsrailin işğalçı siyasəti ilə bağlı bir qalaq qətnaməsi var. Amma İsrail terror dövləti kimi davam. Mən İsrailin tərəfini tutmuram. Lütfən anlayın, məsələn, xalqını mən həmişə dəstəkləyirəm və dəstəkləməyə də davam edəcəm.